Dağıstan Respublikasının Dərbənd şəhərində Azərbaycanlı artilleri generalı, hərbi xadim Hüseyn Rəsulbayevın büstünün açılışı olacaq. Tədbirdə Azərbaycanın, eləcə də Dağıstanın rəsmi şəxsləri iştirak edəcək. General-leytenant Hüseyn Rəsulbəyov Sovet dövründə uzun illər Azərbaycanın rabitə naziri vəzifəsində çalışıb. Abidənin qoyulduğu ərazi Rəsulbəyovun adını daşıyan küçə ilə 345-ci Dağıstan Atıcı Diviziyası küçəsinin kəsişməsində yerləşir. Tədbirdə xalqlarımız arasındakı möhkəm dostluq əlaqələrindən danışılıb. Dağıstan Xalq Məclisinin sədri Xızrı Şıxsəidov Abidənin açılışını Dağıstan üçün unudulmaz hadisə adlandırıb. Milli Məclis sədrinin müavini Valeh Ələsgərov, Yeni Azərbaycan Partiyası Xaçmaz rayon təşkilatının sədri Şəmsəddin Xanbabayev, akademik Cəmil Əliyev çıxışlarında Rəsulbəyovun böyük vətən müharibəsi cəbhələrində şərəfli döyüş yolu keçdiyini bildirərək, onun həyat və fəaliyyəti barədə ətraflı söhbət açıblar. Biz çox şadıq ki, bu Rəsulbəyov Hüseyn müəllim, Hüseyn Cümşütoğlu, üzü Dərbətdən anında olub, Azərbaycanlıdır. Fəxirlidir ki, belə adamlar burada yaşayır vaxtində. Qardaş Azərbaycan gəlib Dərbənd torpağına. Bu bizim üçün bir fəxtdir. 2015-ci ildə Heydər Əliyev prospekti tikilib. Cənab İlham Əliyev yardım göstərib. Heydər Əliyev fondunun prezidenti Mehriman Əliyeva köməyi ilə burada bir neçə məktəb tikilib. İnanırıq ki, daha da Azərbaycan-Dağıstan dostluğu inkişaf edəcək, mədəni əlaqələr daha da genişlənəcək. Çox sağ olsun Azərbaycan, bu hadisəni bizə yaşatdı. Dərbənd cəmiyyət minnətdarımızı bildiririk Azərbaycan xalqına, Azərbaycan hökumətinə ki, bizi bu günləri bu təqdim elədik bu pamiddir ki. Azərbaycanın hərb tarixində özünə məxsus yeri olan Hüseyn Rəsulbəyov 1917-ci ildə Dərbənddə doğulub. O, Sovet dövründə hava hücumundan müdafiə dairəsinin Zenit artilleriya qoşunlarının komandanı vəzifəsinə yüksələn yeganə Azərbaycanlıdır. 1975-ci ildə Azərbaycanın rabitə naziri vəzifəsinə təyin edilən Rəsulbəyov bu sahədə də böyük uğura imza atıb. Onun Azərbaycanın rabitə xidmətinin inkişafında, respublikamızın şəhər və kəndlərinin telefonlaşdırılmasında, radio-televiziyanın maddi texniki bazasının möhkəmləndirilməsində xüsusi xidmətləri olub. O, 1984-cü ildə dünyasını dəyişib və Fəxri Xiyabanda dəfn edilib.